Azərbaycan Respublikası Hesablama Palatasının 7 auditorundan 4-ü eyni vaxtda işdən çıxmaqla bağlı ərizə yazıb. Kanal 13 reporta istinadən xəbər verir ki, həmin şəxslər Adil Məhərrəmov, Mehriban Alışanova, Firsənd Qurbanov və Vaqif Həsənovdur. İşdən ayrılanlardan biri Adil Məhərrəmov Hesablama Palatasının sədrinin müavini vəzifəsində çalışıb. Adil Məhərrəmov 2008-ci ilin dekabr ayında Azərbaycan Respublikası Milli Məclisinin qərarı ilə bu vəzifəyə təyin olunub. Xatırladaq ki, Adil Məhərrəmov Bakı Dövlət Universitetinin keçmiş rektoru Abel Məhərrəmovun qardaşıdır. Mehriban Alışanova Azərbaycan Televiziyasının sabiq sədri Arif Alışanovun keçmiş həyat yoldaşıdır.